Abtal, mən bu seçki öncəsi ABŞ, daha çox seçkidən bir müddət əvvəl, xeyli əvvəl, ABŞ vitse-prezidenti Vensin Ermənistana səfərini xatırlayırıq, sonra Azərbaycana gəlmişdi və həmin səfəri, Ermənistana səfərində açıq şəkildə seçkilərdə Paşinyanı dəstəklədi. Bəli. Bu seçkilərə öz təsirini göstərəcək. Valla qorxuram əksinə göstərsin. Bu Macarıstan hadisəsində Orban dəstəklədi. O məsələyə də gələcəm. İstəyirəm bunu cavablandıraq, sonra o Macarıstan məsələsində. Ayağın düşüb-düşməmə məsələsi var. Misal üçün getdi açıq şəkildə Orbanı dəstəklədi və bu Orbanın məğlub olması böyük bir şok effekti yaradıb. Həm ABŞ-da, həm Rusiyada, həm elə Avropada da çoxlar əslə qalsın gözlənilən idi. Elə daxili prosesləri biz izləmirdik, yaxından izləmirdik deyə. Gözlənilən idi ki, Orban seçkiləri uduza bilər. Orban çünki o siyasi balansı atdığı addımlar öz başının bəli oldu. Yəni orada qarışıq sistemdir. Proporsional seçkilərdə o qədər ciddi uduzmadı. Hardasa 15% aralarında fərq var. Ancaq majoritar dairələrdə böyük üstünlüklə qalib gəldi. Ona görə konstitusiyanı dəyişmək imkanı verən çoxluğu var və seçkilər göstərdi ki, xalq Avropa Birliyindən ziddiyyətə getmək xəttini qəbul eləmir. Orban da açıq-aşkar meydan oxuyurdu da, açıq demək lazımdır. Bəzi addımları ola bilsin ki, bizim xoşumuza gəldi, xüsusilə Azərbaycanla bağlı tutduğu mövqe. Ancaq deyək ki, Gürcüstanla bağlı hansısa sənəd qəbul edəndə onun da qarşısını alırdı. Rusiyaya qarşı hansısa sənədin qəbul olmasına imkan vermirdi. Ukraynaya misal üçün hər il 2022-ci ildən başlayaraq Ukraynaya 82 milyard dollar yardım olunur. Yarısı da hərbi yardım olunur. Hərbi deməli məqsədlərlə. İndi ilə 45 milyard, 2 ilə 90 milyard Avropa Birliyi yardım eləmək istəyir və Orban imkan vermirdi. Vermirdi. Şərtləri var idi Orban deyirsən. Hədə təbiidir ki, ən əsas da onu bəhanə eləyirdi ki, Drujba kəmərini bağlayıb Ukrayna. Fərqi nədir? Bəhanə əsas nə olmağından asılı olmayaraq. Vermirdi yəni. Sən Ukraynanın məğlubiyyəti çox böyük bir bölgə üçün çox ciddi problemlər yaradır. Rusiya bu müharibədə ən azından mümkün qədər çox yara almalıdır. Məğlub olması qeyri-mümkündür. Artıq sona gəlib demək olar ki. Artıq sona gəlib.